Salam hörmətli izləyicilər. Balakən rayonunun Heydər Əliyev prospektində Asan xidmətin tam arxasında yerləşən maşın düzəltmə sexlərini sizə təqdim edəcəm. İşığı, suyu, internet xətti daimidir, vardır. İçərisində gördüyünüz kimi kafe də var. Sexlərdən ambar kimi və yaxud klasik sexləri kimi də istifadə edə bilərsiniz. Qiyməti 100 manatdır. Kirayə haqqı əvvəlcədən veriləcəkdir.